Hər kəs salam. <coughs> bu gün deməli analoji ardıcıllığın tapılması adlı altında belə bir kainatda bölmə var. Kainat kitabında. Oradan baxacağıq suallara. 1-dən 40-a kimi baxacağıq. 40-dan təvə demə olar ki, eyni tip sualdır, yəni eyni analoji belə deyək, də qayda ilə gedir. Qaydanı tapırsan, e, üçündə. 3 Üç dənə sətir veririk, 4-cü sətirə özün tapırsan. Və bu, bu tipdə sual var. 1-ci sualda baxın bu sağ tərəfdə yazmışam. Birinci sətirdə birinci rom rəqəminə qeyd olunan yerdə vurub 2-nin üstünə 4 gəlib. Davam eliyib. Vurub 2-nin üstünə 4 gəlib, vurub 2-nin üstünə 4-ə davam eliyib. İkinci sətirdə üstünə 4 gəlib vurub 2-yə. Üçüncü sətirdə bölüb 3-ə üstünə 1 gəlib. İndi 4-cü sətiri tapmaq lazımdır. Biz də görürük ki, ilk 2 dən sətirdə, baxın burada, ilk 2 dən sətirdə yerlərini dəyişib sanki tərsinə. Vurma 2 gəlib axıra, üstəgə 4 gəlib əvvələ. İndi bölmə 3 gedib axıra, fikir verin. Burada yazmışam ki, üstə gəlib 1/3 axtardığım. Bölmə 3 gedib axıra, üstəgə 1 gəlib əvvələ. Yəni üstə gəldir 1/3 səbə axdırmalıyam. Bu da A variantındadır. 5 üstə 1 gəlib 3-ə bölüb, 2-nin üstə 1 gəlib 3-ə bölüb ödür. Eyni qaydayına gedəcək digər suallarda. Bax, ikinci sualda. Götürüb 2-yə vurub, sonra 5-ə vurub, sonra 8-ə vurub. İndi ikinci sətirdə 3-ə vurub, 6-ya vurub, 9-a vurub. 3-cü sətirdə 4-ə vurub, 7-yə vurub, 10-a vurub, ancaq vurma ilə işləyirikdə. Onda belə çıxır ki, 4-cü sətir tapmaq üçün nə edərik? Bax, elə bilik birinci, ikinci sətirə baxsaq, birinci, ikinci sətirə baxsaq, 2-yə vurma olub 3-ə vurma. 5-ə vurma, baxın, olub 6-ya vurma, 8-ə vurma, 1 vahid artıb, 9-a vurma. İndi bizdən 3-cü sətirdə 4-ə vurma deyil, artıracam olacaq 5-ə vurma, 7-yə vurma olacaq 8-ə vurma, 10-a vurma olacaq 11-ə vurma. Deməli, mən 5-ə vurmalıyam, 8-ə, 11-ə vurmalıyam variantlardadır da bizdə C variantını ödəyir. 5-ə vur, 8-ə vur, 11-ə vur. 3-cü sual. <coughs> Demək, 3 çıxıb 3-ə vurub üstünə 3 gəlib birinci sətirdə. Sonra 5 çıxıb 5-ə vurub üstünə 5 gəlib. Sonra 7 yetli çıxıb 7-yə vurub 7 gəlib. İndi 4-cü ədədi özüm tapmalıyəm. Mən də burada görürəm ki baxın elə birinci yerə baxsaq, çıxmalara baxsaq, -3 -5 -7 növbətən olmalıdır -9. Burda vurur 3 * 5 * 7, növbətən olmalı vur 9. Burda üstəgəl 3, üstəgəl 5, üstəgəl 7, 2 artır da, növbətən olmalı üstəgəl 9. Vsü. So, deməli 4-cü zərf tapmaq üçün çıx 9 * 9 üstəgəl 9. Bu da bizdə A variantı ödür. 4-cü -3 -5 -7 -9. Mən də görürəm ki, 2 ki artımlar var da burada öz aralarında. Sonra ikincidə yazdıb ki, -5 qayda budur. 37 - 9 = 11. 3-cüdə üstə gəl 4, üstə gəl 6, üstə gəl 8, üstə gəl 10. Mən də bura kiçik qədəm fikir versəm, 1-ciyə və 2-ciyə baxsam, 1-ciyə və 2-ciyə. Görürəm ki, bunun çıxması bunun çıxması. 2 vahid artıb olub çıxma 5. Sonra çıxma 5, 2 vahid artıb olub çıxma 2. Çıxma 7, 2 vahid artıb olub çıxma 9, çıxma 9, 2 vahid artıb olub çıxma 11. 2 qartırıb. İndi mən də burada üstə 4-ü 2 artırsam olacaq üstə 6. Üstə 6-nı 2 v ayda artırsam olacaq üstə 2. İşarələr qarıda yerində. Üstə 8-i 2 v ayda artırsam üstə 10. Üstə 10-u 2 v ayda artırsam üstə 12. Axtardığım olacaq. Üstünə 6 gəlir, 8 gəlir, 10 gəlir, 12 gəlir. Bu da bizdə deməli E variantda ödür. 5-ci suala baxaq. Sağ tərəfdə yazmışam. Yəni birinci sətirdə fur 2 üstə 2 İkinci sətirdə vur 5 üstə gəl 5, üçüncü sətirdə vur 3 - 3. İndi burada nə eləyib? Köçürüb, baxın birinci, ikinciyə baxsaq, birinci, ikinciyə baxsaq, vurma 2, üstə gəlmə 2, düzdür? Yəni 3 vahid artıb. Sonra vurma 5 olanda. Belə bir 2, 3 vahid artıb 5 olub, üstə gəl 2 də eyni eyni vahid 3 və 3 vahid artıb olub üstə gəl 5. İşarələ qalıb hamsa yerində. İndi məndə üçüncü sətirdə əgər, üçüncü sətirdə əgər vur 3 - 3düsə 3-ü vurmanı 3 faiz artırsam vurma 6 olacaq. Çıxma 3-ü də 3 faiz artırsam çıxma 6 olacaq. Belə çıxır ki, 4-cü sətirdə axtardığım vur 6-çıx 6-dır. Burada bizdə elə A variantında ödür. 6-cı. Vur 3 i e, dad olsun vur 2 üstəgəl 3 vur 3 üstəgəl 5. 1-ci sətir budur. 2-ci sətirdə vur 3 üstəgəl 4 vur 4 üstəgəl 6. 3-cü sətdə vur 400 + 5 vur 5 + 7. 4-üncü səti tapmalıyım burada əlaqəylə. Mən də görürəm ki, birinci ikinciyə baxsam yenə vurma 2 vurma 3 olub. + 3 + 4 olub. Belə bir 1 vardı, artırıramız. Vurma 3, vurma 4 olub. 1 var idi artıb. + 5 + 6 olub. 1 var idi artıb. İndi vurma 4düsə burada 1 vardı artanda vurma 5 olacaq. Sonra üstə qələ 5dirsə üst 1 vahid artıb üstə qələ 6 olacaq. Vurma 5dirsə vurma 6 olacaq. Üstə qələ 7dirsə üstə qələ 8 olacaq. Yəni 4-cü tapmaq üçün vur 5 üstə qələ 6, vur 6 üstə qələ 8. Bu da bizə demək A variantı doğrudur. 7-ci. Üstə qələ 6 - 1, üstə qələ 5 - 2, üstə qələ 4. Sonra ikinci sətirdə -6 üstə qələ 1 - 5 üstə qələ 2 - 4. Fikir verin, 1-ci, 2-ci də eləbi ki, tərsə dəyişir. Bütün rəqəmlər yerində qalıb, işarələr tərsə dəyişib. İndi 3-cüdə əgər üstə 8dirsə, yazmışıq hamsını. Növbəti 4-cü tapmaq üçün çıxma 8 olmalıdır. Sonra çıxma 2dirsə, üstə 2 olmalıdır. Üstə 6dirsə, çıxma 6 olmalıdır. -4dirsə, üstə 4 olmalıdı, üstə 4dirsə -4 olmalıdı. Həmin bu ardıcıllıqla ödəyən variant B variantıdır. 8-ci sualda vurub 2-yə, üstünə 3 gəlib, vurub 3-ə, üstünə 4 gəlib. İndi ikincidə isə üstə qələ 3 vur 2 yazıb. Niyə? 1-ci, 2-ciyə baxsaq, həmin burdakı üstə qələ 3 gəlib bura yer dəyişib tərsinə. Vur 2 də gəlib dayanıb burada yer dəyişib. Eyni qaydada burdakı vur 3 gəlib vur 4 olub burada. Burdakı üstə qələ 3 darısı vur niyə? 12, 1, 4 niyə? Onun 2 bir yox. Burada 3 olmalıdı. Mən də deyirəm belə nə oldu? vurma 3 üstəgəl 3 olub, üstəgəl 4 də gəlib bura. Elə beləki yer dəyişib çarpaz. Aha. İndi səndə burada 3-cü sətir axı bilirsən vurma 3dür. Burada da üstəgəl 2-dir. Üstəgəl 2 deməli əvvəldə olacaq vurma 3 olacaq ikinci. Digər tərəfdən isə vurma 4 burdadırsa, üstəgəl 3 burdadırsa, üstəgəl 3 gələcək əvvələ, vurma 4 gələcək axıra. Və 4-cü sətiri tapmaq üçün, 4-cü sətiri tapmaq üçün. Üstəgəl 2 vur 3, üstəgəl 3 vur 4. Burada bizdə A variantı ödür. 9-cu sual, qırağdan yazmışam yəni sürətli deyicəm qırağdan yazmışam. Böl 3 vur 2, indi vur 3 üstə qədər 2, böl 4 vur 3. İndi növbəti niyə belə olub? Çünki birinci ilə ikincidə nə, ikinci nə baş verdi? Böl 3 vur 3 oldu. İndi böl 4 vur 4 olmalıdır. Vur 2 üstə qədər 2 olduysa vur 3 üstə qədər 3 olacaq və buna uyğun cavab elə A variantı ödəyəcək. Şifa olaraq deyirəm, yəni qaydası burdadır, dərs baxarsınız. 10-cu da də yenə yəni, üstə qədər 5 - 2 5-lər, 2-lər rəqəmlər yerində qalır, amma işarələr dəyişir. Baxın, birinci də, ikincidə işarələr yerini dəyişib. Onda üstə qədər 7-3düsə, 7-dən 3 yerində qalacaq. Amma işarələr dəyişəcək. -7 üstə qədər 3 olacaq. Bu da A variantda ödür. 11 üstə qədər 1-5, üstə qədər 2-6, üstə qədər 3 indi -1^5. Yəni belə çıxır ki, birinciyə ikinciyə baxsam, rəqəmlər qalib yerində, işarələr yer dəyişib. Onda üçüncüdə üstə 2dirsə burada məsəl üçün, orada -2 olacaq burada. Yəni burada -2, 6dirsə üstə 6 olacaq. Belə-belə yer dəyişəcək. Hamsını da yazmışam. Yəni -2^6, -2^6, -2. Burada desən də D variantını ödəyəcək. Yəni problem olarsa YouTube-da rəy bölməsində də yaza bilərsiniz. Hətta orada e, nömrə qeyd olunmuşam, WhatsApp-a da yaza bilərsiniz. Hər bir həlli yazılıb burada. Sadəcə indi biraz danışmaq lazımdır ki, bilək də ardən gələndə. İndi məsələn bu 12-ci sualda 3-dən 8-ə getmək üçün vur 3 üç, - 1. 8-dən 22-yə vur 3 - 2. 22-dən 63-sə vur 3 - 3, sonra vur 3 - 4. Bunu bildik. İkinci sətirdə isə vur 3 üstə 4, 2-ni 3-ə vurub üstünə 4 gələndə on. 10, 10-u 3-ə vurub üstünə 3 gələndə 33, vurub 3-ə üstünə 2 gələndə o 101, vurub 3-ə üstünə 1 gələndə 104. Fikir verin, birinci ilə ikincidə, birinci ilə ikincidə Eləbuki yer dəyişib, işarələr də yer dəyişib. Vurma üç qalıb yerində o oh, heç. Amma eləbuki 4 gəlib əvvələ, 4-dən 421 olub, amma üstə qalıb oldu da bu dəfə. İndi 3-cü sətirdə vur iki, üstə 2 üstəgəl 2-dirsə, vur 2 üstəgəl 3-dürsə, 4-dürsə üstəgəl 5-dirsə, indi bu dəyişəcək. Burada 5 olmamalıdır, bilirəm. Vurma 2 də olmalı idi, amma nə olmalıdı? Üstəgəl idi. İndi çıxma olmalıdı. Yəni 4-cü tapmacın vur 2 - 5, 1-ci. Vur 2 - 5. Mhm. Sonra deməli belə çıxır ki, o da vur 2 - 4. Sonra belə çıxır ki, vur 2 - 3, vur iki, çıx, 2 - 2. Buna bax variant hardadır? A variantı nə deyir? 13. 13-də isə biraz fərqli yanaş bu suala. Bu tip suallar biraz azdır. Yəni çox vaxt as gəlinmir suallar bu suallar. Baxın, burada necə yanaşır? 1-dən 2-yə getmək üçün burdakı birinci ədədin görən ayırmışam. Birinci ədədin rəqəmlərinin hansını yazıb 2 vur altına yazıb aşağı. 5 * 2-ni yazıb aşağı altına. 4 * 8-i altına yazıb 32. Belə-belə. İndi eyni qaydada üstdən 4-ə getməliyəm. Yəni 3 * 6-ya vururam, 18-dən başlayan cavab olmalıdır. Zaten bir dənə E variantındadır. Davam edəsən 4-ü 0-a vursan 0. 4-ü 6-ya vursan 24, hamsa ödəyəcək. 14 da bu tiptəndir. Amma burada nə edib? Götürüb 62 ədədini ümmlikdə bölüb 2-yə yazıb aşağı və 31 burada. Sonra 52-ni bölüb 2 yazıb burada 26 aşağıya. 44-ü bölüb 2 yazdı burada 22. Belə belə. İndi 48-i məcbur 2-yə bölməliyəm. Baxın yazmışam burada aşağıdan. 48-i 2-yə böləndə 24. 24-lə başlayan variant olsa bir dənə də A variantı. Davam edəsə 56-nı 2-yə bölüb 28 ödəyəcək. Digər sual da bu tiptəndir. 15. Götürüb 89-dan 5 çıxıb aşağı yazdı 84. Özündən 5 çıxır. 98-dən 5 çıxıb 93, 72-dən 5 çıxıb 67. İndi 77-dən suala getmək üçün 5 çıxaram, 72 yazaram. 72-də bir dənə variant, A variantı. 46-dan da də 5 çıxıram, 41 həm səhv edəcək. 16. 5-in üstünə 1 gəlib, üstünə 2 gəlib, üstünə 3 gəlib, 4 gəlib, 5 gəlib. Rəqəmlər qalib yerində ikinci sətirdə, amma çıxma ilə əvəz eləyib üstə gəlib. Çıx -1, çıx -2, çıx -3, -4. İndi 3-cüdə əgər üstə gəlib 5, üstə gəlib 4, üstə gəlib 3, üstə gəlib 2, üstə gəlib, gəlib 1-dirsə, onda bu rəqəmlər yerində qalacaq. 5, 5 4, 3, 2, 1. Amma çıxma ilə çıx -5 olacaq. -5 ilə burda demək. Hmm, onsuz bir də variant var, C variantı. Yəni -5, -4 hamsa ödəyəcək. 17. 17-də qırağdan yazmışam. üstəgəl 2, üstəgəl 3 hər birində. Bir də -4, indi növbətini tapmaq üçün üstəgəl 2 əgər üstəgəl 3-ə çevrilibsə, -4 onunsa çıxılmalı olacaq nə isə? 1 vaxt soxu -5. Onda -5-lə variantlar bizdə deməli 38, 33, va hə, budur E variantı. Yo variant olacaq. 18 demək. Götürüb 2-ni vurub 2-yə aşağı yazıb 4. 3-ü bu dəfə 3-ə vurub yazıb 9, 6-nı bu dəfə 4-ə vurub. Deməli 2-yə vurur, 3-ə vurur, 4-ə, 5-ə, 6-ya vurur, aşağı yazır. Onda mən burdakı 1-i 2-yə vurub sualın yerinə yazmalıyam 2. 2-nən başda da üstə bir dənə variant var. Götürüb burdakı 2-ni 3-ə vurub, axı 3-ə vurudu, 6 yazmalıyam. 2 6 fikrimdə A variant. Sonra 8-i 4-ə vururam 32. 9-u 5-ə vur 45. 12-nı 6 iyul 72 hamsə ödür. 19 çıxıb 4 vurub 2-yə. Hamsını davam elətdirməmişəm, axıra kimi belə gedir. -4 vur 2. 5-in ikinci sətrdə isə vur 4 çıx 2, fikrim mən burdakı 4-lə 2 yerində qalıb rəqəmləri. Amma işarələri öz yer yer dəyişib əksinə. Elə belə ki, çıxma gəlib bura, çarpaşa gəldə. Vurma gəlib bura, yer dəyişib. Amma rəqəmləri qalib yerində. İndi 3-cü sətrdə rəyyə burada çıxma 7dir vurma 3düsə, elə burada da 7-dən 3 olacaq 4-cü sətirdə. Amma yer dəyişəcək. Vur sonra çıxılacaq. Çıxı vur sonra çıxa olacaq. Bu da bizdə deməli 7-yə vuranda onsuz bir dənə variantda 2-ni 7-yə vur. D variantı. 20-ci. Yenə davam eləməmişəm. Hə? Amma üstə gəl 1 vur 2 də axırə kimi. Üstə gəl 1 vur 2. İndi yenə burada isə yer dəyişir. Fikir verin bu ikincidə. İkisində üstə gəl 1 gəlib bura, vurma 2 də gəlib bura əvvələ. İndi üstə gəl 1dirsə 3-cü sətirdə, burada vurma 4dirsə, vurma 4 əvvələ gələcək, üstə gəl 1 də ondan sonra gələcək. Yəni vurdur üstə gəl 1, vurdur üstə gəl 1. Bu da A variantdır. 21. 21-də yenə yəni, axıra kimdə yazmamışam, ancaq ardıcıllıq bu şəkildədir. Vur 2 üstə gəl 1. Sonra görürəm ki, ikincidə vur 2 - 1. Deməli, çıxır, belə çıxır ki, vur 2 qalıb yerində, həmin bu üstə gəl 1 işarəsini dəyişib olub çıx 1. Əgər bu ikisinə baxıbsa İndi vur 2, çıx 2diksə, növbətdən yenə vur 2 qalmalıq, yenə vur 2 qalib. Amma çıx 2 üstəgəl 2 olub 4-cüdə üstəgəl. Vur 2 üstəgəl 2 də bizdə deməli A variantı ödür. Digər sualda -5 axıra kimi. Hamsında 5 çıxıb. Görürəm ki, ikinci sətir -4 olub. Əgər bu ikisinə bir baxsan, -5 1 vahid azalıb -4 olub. İndi 3-cüdə əgər çıx 4diksə 1 vahid azalıb -3-1 şey olmalıdı. -3 -3 -3 Bu da bizdə axıra kimi 3 çıxma ilə deməli C variantını ödəyir. Digər sualda yenə yəni axıra kimi yazmamışam, amma axıra kimi davam eləyir. Böl 3 - 3. İkincidə isə bu ikisinə bir baxsaq. Vur 3 üstə gəl 3. Baxın, çıx 3 tərsinə dəyişib olub üstə də gəl 3. Böl 3 vurma ilə yerindəyişib olub vurma 3. Üç. İndi 3-cü sətir 2-ci 3-cü sətirdə vurma 2, iki, çıxma 2d isə çıxma 2 onsta də yer dəyişəcək, yəni olacaq üstə gəl 2. Vurma 2 bu dəfə dəyişməyəcək, bölmə 2 olacaq bu dəfə. Də. Deməli 4-cü sətirə axtarıramsa, bölmək 2^2. Bölmək 2^2 də bizdə B variantında ödəyir. 24. Üstəgəl 2, üstəgəl 4, üstəgəl 6, üstəgəl 8. Amma 2-ci sətirdə böl 2, böl 4, böl 6, böl 2. İkisinə baxsam görərəm ki, burdakı üstəgəlləri rəqəmlər qalib yerində. Rəqəmlər hamısı qalib yerində, amma üstəgəlləri bölmək eləyib. 2-ci sətirə fikir verin, böl 2, böl 4, böl 6, böl 8. İndi 3-cü sətirdə üstəgəl 1 yazıb üstəgəl 2, 3, 4 İndi budaqı üstəgəl bölmə olmalıdı. Böl 1, böl 2, böl 3, böl 4 axtarıram mən. Bu da bizə A variantını ödür. 25. 25, deməli, götürüb 3-dən ona getmək üçün 3-ə vurub üstünə 1 gəlib. Axıra yetəndə belə eləyib, 3-ə vurub üstünə 1 gəlib. Yəni onu 3-ə vurub üstünə 1 yəni 31, 31-i 3-ə vurub üstünə 1 yəni 94 davam eləyib. İkinci sətir də isə vurub 3-ə çıxıb 1-i. Fikir verim, vurdu 3-ə üstünə 1 gəldi vurdu 3-ə çıxdı biri, tərsinəsini yazdı. Vurma 3 qaldı yerin. Onda belə çıxır ki, 3-ün zəddə vurub 2-yə üstünə biri gəlibsə, 4-ün zəddə vurub 2-ci - 1 olmalıdı. Yəni vurdu 2 - 1 axtarıram mən variantda. Vurdu 2 - 1. O da elə A variantında ödür. Digər sual 26. Vur 2 axıra kimi. Axıra kimi vur 2 olub. Sonra vur 2 + 2 olub, əgər ikisinə baxıbsa. Vur 2 + 2 olub. İndi üstəgəl 3-lə davam eləyirsə 3-cü sətir axı vurur ki, üstə vur üstəgəl oldu. İndi üstəgəlməli olmadı, vur olmalıydı. Vur olmalıydı 3-ə. Axıra kimi 3-sə 3-ə vuran variantlar bizdə deməli C variantıdır. 27. 27-də yenə 2-yə baxıb, yəni 30-u bölüb 6-ya, bura baxın, 6-nın aşağısına 5 yazıb. 45-i bu dəfə 5-ə bölüb. Sonra 4-ə bölüb, sonra 3-ə bölüb, sonra 2-yə bölüb aşağıı yazıb cavabları. İndi 3-cü sətrdən 4-cü sətrə getmək üçün mən 54-ü 6-ya bölərəm. Yazıram bura 9. 9-la başlayan demək 2, 2 3 dənə variant var. Sonra 15-i mən indi 5-ə bölməliyəm? 15-i 5-ə bölərəm 3 yazıram. 9-u 3-lə başlayan variantlar olmalıdı. 9-u 3-lə başlayan variantlar. Səndə bir dənə qaldı D variantı. Digərlərə də baxa bilərik. 64-ü 4-də bölməlisən burada. Bu 16-dır. Ödür. Baxın 9-u 3 16. Sonra baxın 39-u 3-ə bölməlidə 13 və 46 da 2-yə bölməlidir. Yazmalıdır bura 23. Ödür D variantı. 28. Axıra kimi üstə qələ 5 yazıb, mən yazmamışıam axıra kimi. Axıra kimi üstə qələ 5-dir. Görürsən, ikinci sətirə çıxma 5 olub. Yer dəyişib də rəqəmləri yer dəyişməsə də, işarələr yer dəyişir bu ikisində. İndi üstə qələ 4 düşəcək yer 3-cü sətirdə. Məcbur çıx 4 olmalıdır. Çıx -4. Çıx -4 olan variant səndə elə A variantı ödür. 29. 29-u yenə yəni axıra kimi yazmamışam üstəgəl 8 üstə +gəl 4. Düzdür. İkinci sətirdə üstəgəl 2 üstəgəl 8. Elə bir ki, bunlar yenə yer dəyişib üstəgəl 8 gedib axıra, üstəgəl 4 gəlib əvvələ. İndi üçüncü sətirdə üstəgəl 3 üstəgəl 6dsa, burdakı üstəgəl 3 gedib axıra, üstəgəl 6 də gəlib əvvələ. Belə sıxır ki, üstəgəl 6 üstəgəl 3-ü axtarıram mən. Üstəgəl 6 üstəgəl 3 axıra kimi. Bu da D variantında ödür. 30. 30-də isə rəqəm cəmidir. Aşağı yazırıq yenə. Gətiririk 45-in rəqəm cəmini, 5-lə 4-ü topluyur, 9 yazır bura. 65-in rəqəm cəmi, 6-nı 5-i toplur, 11 yazır aşağısına. 89-un rəqəm cəmi, 8-lə 9-un rəqəm cəmi 17 aşağısına və belə-belə davam eləyir. İndi suala cavabmaq üçün 3-cüdən 4-cüyə getmək üçün 66-nın rəqəm cəmi, 6-nı 6-nı toplayanda 12. 12-nı başlayan variant olmalıdır. Bizdə 2 dənə variant var. Sonra 22 cəmini, 2 22-nin rəqəm cəmi, 2-nı 2-nı toplayanda da 4. Bu da səndə A variantda ödür. 31. Üstünə 1 gəlib, bölüb 2-yə. Axıra kimi belə davam elib yazmamışam. Üstünə 1 gəlib bölüb 2-yə. Sonra ikincidə görürəm ki, üstünə 2 gəlib bölüb 3-ə. İndi üstə gəl 1, üstə gəl 2 olubsa, yəni bu ikisinə bir baxıbsa. Bölmə 2 də 1 vahid artıb bölmə 3. İşarələr hamısı qalib yerində. İndi üçüncüdə çıx -3 üç, vur 2-dirsə, çıx -3 vur 2-dirsə. Burda çıx 3, işarəsi qalib yerində çıx. Amma 1 vahid artıb -4 olmalıdı. İndi vurma 2-dirsə, vurma qalib yerində, amma 1 vahid artırır da vurma 3 olur beləcəlik 4-cü nə axtarmaq üçün -4 * 3 -4 * 3 desən də D variantında ödür. 32 / 2 * 3 axıra kimi / 2 * 3 səndə deməli ikinci sətirdə isə * 3 / 2 elə yenə / 2 gəlib axıra, * 3 də gəlib əvvələ. Elə bu ikisinə bir baxıbsa. İndi 3-cü sətirdə vurma 2^7 isə ^7 əvvələ gəlməlidir. Vurma 2-də getməlidir axıra. Yəni üstə gəl 7 vur 2 ilə cavab olmalıdır. Üstə gəl 7 vur 2. Burada sən də elə A variantında ödür. 33. 33-də deməli üstünə 5 gəlib e, axı kimi. İkinci sətiri görürəm çıxma 5 olub. Nə olub? Rəqəmlər yerində qalıb amma işarələr dəyişib. Üstə gəl 5 - 5 olub. Onda üçüncü sətiri diqqətlə baxsaq başqa bir şey var. Üstə gəl 1, üstə gəl 2, üstə gəl 3, üstə gəl 4 var. Rəqəmlər hamısı qalib yerində 1 2 3 4. Amma çıxma nə olub? -1, -2, -3, -4 axtarım variantlarda. Bu da bizdə deməli E variantında ödür. Digər sual 34. Bu da biraz maraqlı sualdır. Aşağığa yazır, heç aşağığa yazır qaydası var. Amma götürür ilk 2 dənə rəqəmi vurur, 4-lə 2-ni vurur, yuxarıda yazmışam, fikir verin. 4-lə 2-ni vurur, üstünə 3-cü rəqəmi gəlir, yazır aşağıya 12. Sonra 4-lə 3-ü vurur, 12 o da 6 18 yazır aşağı. 5i 1ə vurub üstünə 2 gələndə 7 eləyir. 5i 3ə vurub üstünə 4 gələndə 19 eləyir. 6nı 2yə vurub üstünə 3ü gələndə 15 eləyir. İndi biz tapmaq üçün bu sualı 3-cü sətirdəki bu 532-dən istifadə edəyəndə 2-ci rəqəm nədir? 5 ilə 3. 5 ilə 3ü bir-birinə vurub üstünə 2 gələndə 15 eləməli idi. Dadu 17 eləməli idi. Bir dənə variant var ostan C variant. Axı hələ ki davam edəsəz öyrəyəcək. 35. Yenə aşağı yazma qaydasıdır götürüb burada ne edib kvadratları cəminin aşağı yazıb. 4-ün kvadratı üstəgəl 6-nın kvadratı 52 aşağı yazıb. Sonra 5-in kvadratı üstəgəl 2-nin kvadratı 29 aşağı yazıb. 3-ün kvadratı üstəgəl 4-ün kvadratı 25 aşağı yazıb və s. İndi sual tapmaq üçün 3-cü sətirdəki bu 35-dən rəqəmlərindən istifadə edib 3-nü 5-dən 3-ün kvadratı üstəgəl 5-in kvadratı yazsaq 1-ci sual taparıq. Bu da bizdə nə cis edir? 9 + 34. Bir dən variant var, E variant. Axıra gəlin baxasız ödəyəcək. 36 vurub 2-yə çıxıb 1-i, sonra vurub 2-yə çıxıb 2-ni, vurub 2-yə çıxıb 3-ü. İkinci sətrdə vurub 1-ə çıxıb 2-ni. Elə belə ki yer dəyişib yenə yani, bax vurma 2. Gəlib 2 bura. Rəqəmlərin yer dəyişib amma işarələr qalıb. Fikir verin. Vurma 2 elə vurma da qalib burada. Amma burdakı 1 gəlib ora. Amma vurma 2-nin ikisi gedib bura çıxmaq olub. Aha. İndi vurma 2 burdadır. Baxın vurması qalib yerində. Çıxma 2-dir. Bu da 2 gəlib. Bunlar 2 olduğu üçün ikisi də yer dəyişməsində problem olmayıb. İkilər olub. Amma burada indi baxın vurma 2, burada vurma 3 niyə olub? Burdakı 3 gəlib yer dəyişə. Vurma 2-nin burada çıxması 2-sə gəlib bura. Yəni yer dəyişir də axıra gedir. Rəqəmləri, işarələr qalı yerində. İndi burada üstəgəl 4 - 1-dirsə, bu 1 gəlməliydi əvvələ, amma işarədə qalır ha yerində. Bu işarə də qalır. Üstəgəl 1 olur. Amma indi burada çıxma qalır bax yerində, amma rəqəm dəyişəcək. Də, bu 4 gələcək axırına, çıxma 4 olacaq. Bu hissəsi belə. İndi burada üstəgəl 4 - 2diksə 2, 2 gələcək əvvələ üstəgəl 2 olacaq yer dəyişməyəcək də işarəsi qalacaq yerində rəqəmlər yer dəyişir. Üstəgəl də 4 gələcək axır olacaq -4. İndi burada üstəgəl 4 - 3diksə 3, 3 gələcək əvvələ üstəgəl 3 olacaq, 4 gələcək axır -4 olacaq. Hə, Belə çıxır ki, onda 4-cüni tapmaq üçün üstəgəl 1 - 4, üstəgəl 2 - 4, üstəgəl 3 - 4 axtarıram. Həmin o qaydaya uyğun A variantı da ödür. 37. 37-ci sualda görün nə edib? Götürüb birinci ədədin kvadratını növbətiyə yazıb, 4-ün kvadratı 16 yazıb. Sonra həmin ədədi 2-yə bölüb 8 yazıb. Sonra yenə 8-in kvadratını növbətiyə yazıb, 64, 64-ü yenə 2-yə bölüb yazıb sağa <coughs> növbətiyə. İndi ikinci sətirdə isə tərsinəsini eləyib bunun. 2-yə bölüb sonra kvadratını növbətiyə yazıb, 2-yə bölüb yenə yəni 18, 18-in kvadratını növbətiyə yazıb. Bu ikisinin də belə bir əlaqə idi. Sonra görürəm ki, 10-cu 3-cü sətirdə 16-nı 2-yə bölüb kvadratını yazıb Ney etməli indi? Deməli birinci ədədin kvadratını indi sualda belə olmalıdı. Birinci ədədin kvadratını növbətə yazmalı, sonra 2-yə bölməlidir. Hə, bu da hardadır? B varianta baxın. 6-nın kvadratını növbətə yazıb, sonra 36-nı bölüb 2-yə. 18-in kvadratı 324-ü yazıb, 324-ü bölüb 2-yə yazıb 162. B variantı, deməli ödədi. 38 vurub 3-ə, üstünə 3 gəlib axı kimi, vurub 3-ə, üstünə 3 gəlib. Sonra görürəm ki, ikincidə vurub 4-ə üstünə 4 gəlib. Ney eliyib? Vurma 3 vurma 4 olubsa 1 vahid artıb da üstəgəl 3 üstəgəl 4 olsa 1 vahid artır. Bu ikisində. İndi vurma 2d isə vurma 3 olacaq, çıx 2d isə çıx 3 olacaq. Yəni belə çıxır ki 4-cü də addama gəlsən vur 3 çıx 3. Vur 3 çıx 3. Bu da bizdə B variantındadır. 39. Vur 3 - 1. Baxın vur 3 - 1 arıcılığıdır. Vur 3 - 1. İndi vur 3 fiqurun gəlib axıra çıxma bir də gəlib əvvələ. İndi bizdə 3-cü sətirdə -1 vur 3-sə vuruluş gəlməli də əvvələ, çıx1 də gəlməli də axıra. Yəni vurul 3 çıx1 olmalıdır 4-cüdə. Vurul çıx1-nə variantlar bizdə A variant. Amma hətta axırıncı sual, 40-cı sual. 40-cı sualda belə bir şey var. Böl 4 vur 3 böl 3 vur 2 böl 2. İndi 2-ci də olub vur 3 böl 4. Sonra vur 2/3 əla belə vurub 1-ə, yəni oünəmi yoxdur onun, onun üstü axırının cavabı hazır olacaq. Neynidir burada 1-nə 2-ciyə bir baxsaq, bölmə 4 gedib axıra, vurma 3 gəlib əvvələ. Digərində isə bölmə 3 gedib axıra, vurma 2 gəlib əvvələ. Yenə axırda isə bölüb 2-yə vurub 1-ə neyin necə eləsən. Ağır bir qayda olubdur orada. Qayda yarılıb. İndi bizdə axırbiz cavabı tapacağıq. Burada vurma 4düsə, vurma 4 gəlməli axıra. Burda üstə gəl 3 isə üstə gəl 3 gəlməli. Əvvəli belə olmalıydı. Üstə gəl 3 vur 4. Sonra isə vurma 4 burdadırsa gedib axıra üstə gəl 3 gəlməliydi əvvələ. Yenə üstə gəl 3 vur 4. Yəni növbətini bilmirəm indi nə olacaq? Onsu da variantdan çıxacaq. Üstə gəl 3 vur 4, üstə gəl 3 vur 4. Üstə gəl 3 onsu da bu A variantı ödəmir. Üstə gəl 3 bu ödəmir. Üstə gəl 3. Aha, bu ödüyür. Üstə gəl 3 vur 4, amma burda indi üstə gəl 3 ödəmir. Ay, laltı pozuldu. Sürü burada da 3+3 ödəmir. Bir dənə qərirsən də qaric, B variantı, bir dənə ödə, yəni dost. Axırının nə əməmi yoxdur, nə olsun burada. Belə. Yəni digər suallar da onsuz bu tiplərdədir, fikir versəniz. Har hansı bir sualda çətinlik olsa, 1-dən 40-a kimi baxdıq dənə-dənə. Hansı bir çətinliyiniz olsa, həm orada nömrəmi qeyd olub ki, onun WhatsApp-ına e, WhatsApp-ına yaza bilərsiniz və dilədə bildirə bilərsiniz öz fikirlərinizi. İkinciyə görə minnətdaram, digər bölmədə görüşənəcəyik.